Salam, xoş gördük əziz və dəyərli izləyicilərimiz. Kanal 2 efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə efirdəyik. Əziz izləyicilər, bugün milli məsələlərimizdən danışacaq. Nəzərinizi çatdırıram ki, ötən həftə Güney Azərbaycanda, vətənimizin güneyində, İran İslam Respublikasının ayrı-ayrı şəhərlərində biz etiraz aksiyalarının şahidi olduq. Amma Təbrizdəki etiraz aksiyası sanki bu aksiyaların biraz da önünə keçdi. Nələr baş verdi Güney Azərbaycanda? Niyə Təbriz əhvazdakı həm vətənlərimi deyək və yaxud da ki, eyni ölkənin vətəndaşlarını müdafiəyə qalxdılar, digər xalqlar qalxmadı? Yəni, bu özü çox önəmli bir mövzudur. Azərbaycan türkləri ilə ərəbləri nələr birləşdirir? Ortaq problemlər, ortaq sorunlar, bütün bunlar bizim üçün çox önəmli məsələlərdir. Digər tərəfdən vətənin quzeyində Şeyxülislamın bəyanatı, başqa bir dövlətin, qonşu İranın ali dini rəhbəri tərəfindən səslənən ya səslənməyən bəyanatın ölkənin birinci dini şəxsi tərəfindən səsləndirilməsi nə dərəcədə adekvat idi? Bütün bu məsələlərin kökündə nələr dayanır? Ümumiyyətlə, Türk dünyasının birliyinə gedən yolda hansı maneələr var? Bütün bu suallara cavab tapmaqdan ötürü filosof alim, Kitab Azərbaycan Hərəkatının sədri Yasəmən Qaraqomlu ilə bərabərik. Az sonra söhbətimizə başlayacaq. Yasəmən xanım, xoş gördük. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm, Rüfət bəy. Sizi də xoş gördüm, izləyicilər də xoş gördük. Sizi studiyada görməyə çox şadıq. Yəni, ötən ay, yəni iyun ayında biz studiyamızda görüşdük, danışdıq, amma vətən problemləri bitmir, əksinə hər gün, hər ay, hər həftə fərqli-fərqli problemlərlə üz-üzə qalırıq. Ötən həftənin milli müstəvidə olan məsələlərindən biri Təbriz olayları idi. Mən istəyərdim elə Təbriz olaylarından başlayaq. Spontan idi, yoxsa bu olayların arxasında uzun illərin yatıb qalan milli problemləri dayanırdı? Çünki səsləndirilən şüarlar biraz da sosial-iqtisadi məsələlərdən ötə idi. Yəni, sosial-iqtisadi məsələlərdən daha çox, hətta milli hökumət, ədalət, milli hökumət şüarlarını biz şahid olduq. Nə baş verir Güney Azərbaycanda, vətənimizin güneyində? Bundan başlayaq. Çox təşəkkür edirəm, Rüfət bəy. Vətənimizin güneyində 1925-dən günümüzə qədər Türk millətinə qarşı farsların hakimiyyəti istər Rıza Şah dönəmi 79-cu ilə qədər, istər 79-dan günümüzə qədər tək millət, tək devlət stratejisi adı altında farsların İran içində yaşayan və farslardan da daha çox çoğunluqda olan Türk millətinə qarşı, eləcə də Əhvaz bölgəsində yaşayan ərəblərə qarşı və eləcə də İran içərisində yaşayan digər etnik qruplara qarşı bir etnik diskriminasiya məsələsi var. Yəni, digər millətlərin kimliyinin, mədəniyyətinin, dilinin danılması fars dili əsasında bütün millətlərin farslaşdırılması siyasəti. Və təbii ki, bütün bu siyasət istər şah zamanında, istər 79-dan günümüzəcə, yəni belə deyək, klerikal dini rejim zamanında hər zaman İran içərisindəki həm ərəblərin, həm türklərin etirazına səbəb olmuşdur və hər zamanda heç dayanmayan bir etiraz həmişə İran içərisində olmuşdur. Sadəcə olaraq dünya mediyası bu olaylar, yəni etiraz hərəkatları kulminasiya nöqtəsinə çatanda dünya mediyasının diqqətini cəlb edir, dünyaya sızır etirazlar, bu etiraz dalğaları. Amma bu etiraz dalğaları İran coğrafiyasında heç vaxt yatmamışdır, sakitləşdirilməmişdir. Sadəcə olaraq rejimlərin, hökumətlərin baskısı nəticəsində bastırılmışdır. Yəni, müvəqqəti bastırılmışdır. Amma bu etirazlar hər zaman var. Təbii ki, milli etnik diskriminasiya olan bir baskıcı rejimə qarşı da bölgələrdə milli hərəkatlar, milli qruplar, milli tezislər, milli sloganlar da yaranır və yüksəlməyə başlayır. Güney Azərbaycanda və bugün Əhvaz bölgəsində olan problemlərin və etirazların səbəbi həm etnik milli diskriminasiyadır,
həm sosial-iqtisadi vəziyyətdən narazılıqdır. İndi bunun adını su problemi qoymuşlar. Zaten son 30 ildə bu günümüzə yönəlik strateji araşdırmalarda bir çox dünya alimləri, istər BMT-nin ekspertləri, istər bir çox dünya alimləri Orta Doğuda gələcəkdə su məsələsi üzərində böyük savaşların olacağı haqqında bilgilər vermişdilər. Hətta suyun iqlim, daha dəyərli olacağı. Bəli, iqlim dəyişikliyi və bu dəyişiklik əsasında yaranmış quraqlıq və həmçinin də Orta Doğu zaten su qaynaqları etibarilə elə də zəngin bir bölgə deyil, su qaynaqlarının doğru dürüst paylaşılmaması və bundan doğan siyasi iqtisadi krizlər. Əl-Əhvaz bölgəsində baş vermiş etirazların kökündə su qıtlığının olması qeyd edilir. Bunu da vurğulayım, Azərbaycanla da müqayisə aparım. Azərbaycan da bir Orta Doğu ölkəsidir və Əl-Əhvaz bölgəsində yaranan su qıtlığı ilə Azərbaycanda da yaranmışdır. Son illərdə Azərbaycanda da yaşanır o su qıtlığı prosesi. Amma təbii ki, bu etirazlar, səhv eləmirəmsə, bir neçə il öncə də çox yüksək səviyyədə başlandı və rejim insanları güllələmək, öldürmək, döyməklə və tutuqlamaqla bunun qarşısını ala bildi. Amma indi yenə də qalxıb. Bu, onu göstərir ki, hökumət etirazları doğuran səbəbləri ortadan qaldırmaqla uğraşmır. Əksinə, hökumət İsrail problemini həll edir, Fələstin problemini həll edir, Amerikaya ölüm problemini həll edir. Əslində isə özünün içərisindəki sosial, iqtisadi, etnik kimlik problemləri ilə məşğul olmur. Yəni, İran hökuməti... Əslində, həll edir demək biraz... Həll etməyə yəni, çalışır. Daxili problemləri, bəli, əslində, daxilində çox ciddi problem var. Bu problemlərdə ölkə içindəki insanların diqqətini yayındırmaq üçün xaricdə bir düşmən obrazı formalaşdırır və bir problem obrazı formalaşdırır və ölkə əhalisinin diqqətini ona cəmləşdirir. Zaman qazanmaq, zamanı udmaq. Amma İranda son illərdə seçilən prezidentlər, istər mühafizəkarların lideri Əhməd Nejad olsun, istər islahatçıların lideri Xatəm olsun. İcazə verin, burada bir müdaxilə edeyim. İranda, rica edirəm, buyurun. İranda ümumiyyətlə islahatçı mühafizəkar deyilən bir şey ki var. Mən ona inanmıram. Mən də inanmıram. İnanın. Ona görə çünki, özümüzü aldatmayalım. Çünki zahiri xarici siyasətdə islahatçılar güya Avropa və Amerika ilə münasibətlərin sağlamlaşdırılması ideyalarını əsas tutur. Ona görə onlara islahatçı deyil. Rejimin ömrünü uzatmaq. Bəli. Hədəf olur. Baxın, mühafizəkarlar İslami ideyalara, siyasi İslam'a daha çox sarılaraq Avropa və Amerika ilə münasibətlərin qurulmamasına bir çağırış edir. Amma islahatçılar isə İranın iqtisadi münasibətlərinin inkişafına, mədəniyyətin inkişafına nail olmaq üçün Avropa ilə də münasibətlərin qurulmasına çağırış edir. İran içərisindəki mühafizəkarlıq və islahatçılıq mübarizələrinin sloganları bundan ötəyə keçmir. Amma əslində islahatçılıq elə bir anlayışdır ki, onun içərisində İranda yaşayan xalqların və insanların həyatının yaxşılaşdırılması yönümündə hər hansı bir islahat proqramı yoxdur. İndiyə qədər İranda istər islahatçı olsun, istər mühafizəkar, seçilmiş prezidentlərin heç birisinin İranda yaşayan xalqların və insanların həyatının yaxşılaşdırılması yönümündə və İrandakı iqtisadi vəziyyətin yaxşılaşdırılması yönümündə heç birinin konkret olaraq ortada layihəsi bir siyasi iqtisadi paketi xalqa təqdim edilməyib. Amma xalqın vəziyyəti necədir? İstər İranın özünü təcrid siyasəti, istər Amerikanın İrana tətbiq etdiyi sanksiyalar, iqtisadi sanksiyalar. İran içərisində artıq sadəcə etnik milli mübarizələri deyil, bütün insanları birləşdirə bilən sosial-iqtisadi problemlərin həllinə çağırış sloganları və mesajları da səslənməkdədir. Və mən düşünürəm ki, artıq bu etirazlar İranda yayılmayacaq.
günü gündən böyüyəcək. Çünki İranda çox böyük sosial-iqtisadi kriz var. Və indiyə qədər bu krizi 79-dan günümüzə qədər bu dini rejim çözə bilməyib. Siz inanın, inqilabdan sonra İran-İraq müharibəsi oldu. Hətta Xameyninin nə sözü var? Müharibə bizim rejimimizi, inqilabı xilas etdi, qurtardı. Siz təsəvvür edirsiniz. Real olaraq elə oldu. Bəli. Yəni, o gündən bu günə İranda heç bir ciddi iqtisadi siyasət həyata keçirilmir. Mən bir şey əlavə eləmək istəyirəm, hörmətli Yasəmən xanım. Mən bununla bağlı bir neçə yazımda da işarə etmişəm ki, İranda o islahatçı və mühafizəkar məsələsini aydınlıq gətirməkdən ötürü demək istəyirəm. İranda son, təxminən 97-ci ildən üzvbəri 24 il keçir. Bəli, bəli. 24 ilin prezident seçkilərində və digər seçkilərdə İran hakimiyyətinin ortaya atdığı belə bir seçki rəqabəti mühiti yaratma var. Məsələn, 97-ci ildə... Tezis və antitezis yaradaraq rejimin ömrünün uzanması. Xatəmi əgər tezisi idisə, Natiq Nuri antitezisi idi, elektorat getdi 25 milyon Xatəmiyə səs verdi. Əhməd Necad tezisi idisə, Rəfsəncanini gətirdilər, onda insanların ona yeni prezident olmuşdu deyə ona böyük nifrəti var idi. İnsanlar getdilər, Əhməd Necada səs verdilər. Bircə 2009-cu il seçkilərində bunların düşündüklərinin tam əksi oldu. Yəni, Mürsey Musəvi və Əhməd Necad arasındakı seçkilərdə onlar gözlənilmədən xalqın böyük bir təpkisinə rast gəldilər və o planlar pozuldu. Amma yenə də sonra Ruhaninin seçkisində də eyni şey oldu. Bax, indi rəisini ötən seçkilərdə Ruhaninin rəqibi kimi verdilər, mühafizəkar qanadın kəskin nümayəndəsi sayılır da güya deyək. Yəni, bu əslində rejimi saxlamaqdan ötürü zaman-zaman ortaya atılmış bir metoddur. Çox doğru, çox doğru təhlil elədiniz. Amma bunu da deyim ki, artıq İran içərisində istər rejimin islahatçı qanadına, istər mühafizəkar qanadına, əslində o siyasi oyunlara inam artıq sınıb, artıq bu molla rejiminə İran xalqlarının inamı sınıbdır. Artıq bu molla rejimi öz ömrünü uzatmaq üçün heç bir çıxış yolda göstərə bilmir. Və bunu da qeyd edim, Rüfət bəy, müqayisə biraz yanlış olsa da, biraz yanlışdır. Mən İranla Azərbaycandakı sosial-iqtisadi vəziyyəti də müqayisə etmək istəyirəm. Əslində, İrandakı sosial-iqtisadi vəziyyət, insanların durumu və Azərbaycan bir-birinə çox oxşuyur və çox-çox yaxındır. Və mən heç istisna etmirəm ki, İran içərisindəki o etirazlar su qıtlığından başlamış bütün sosial-iqtisadi məsələlərlə bağlı etirazlar Azərbaycan içində də sıçramayacaq və Azərbaycanda da baş verməyəcək. Əslində, Azərbaycanda bu baş verir. Sadəcə kiçik-kiçik, bölgə-bölgə, lokal-lokal olduğuna görə hakimiyyət o etirazları asanlıqla bastıra bilir. Amma hələlik Azərbaycanda da sosial-iqtisadi durumla bağlı qarşısı alınmaz kütləvi etirazların olması gözlənləndi. Bunu niyə deyirəm? Çünki istər İran hökuməti, istər Azərbaycan hökuməti və yaxud da Orta Doğunun istənilən ölkəsində bütün sosial-iqtisadi durum eynidir. Bütün sosial... Yəni, avtoritar rejimlərə xas cəhətdir. Eynidir və mən indi istəyirəm bir məsələni qeyd edim. Bu günlərdə İranda bir sosioloq Kuruş İrfaninin bir gözəl yazısı çıxdı, İnsanlıq Həyatı İran Respublikası. Mən onu diqqətlə oxudum və mən onu oxuyarkən gördüm ki, Avropa İnsan Haqları Bəyannaməsi ilə BMT-nin davamlı inkişaf konsepsiyaları, BMT-nin davamlı inkişaf haqqında proqramlarının sintezindən ibarət İran içərisində sosial-iqtisadi vəziyyəti düzəltmək üçün yeni bir sosial fəlsəfi konsepsiya irəli sürülüb. Bu, çox ciddi konsepsiyadır. Əslində, bu sadəcə İranda deyil, Orta Doğunun bütün ölkələrində, hətta Ərəb ölkələrində və Azərbaycanda da siyasətdə tətbiq olunarsa çox gözəl olardı. Nəyi ehtiva edir bu sənəd? Hökumətlərin və siyasi idarə etmənin insana, insan həyatına verdiyi dəyərin
yüksəldilməsi, yəni insanı xilas edilməsi. Nə aşağı yuxarı Skandinav ölkələrinə biz buna şahid olduq. Bəli, şahid olduq. İnsan məhvərli cəmiyyət. Bəli, insana yönəliş siyasətin izlənilməsi, insan həyatının yaxşılaşdırılması, insan xoşbəxtliyinə nail olunması, insanın həyatının qorunması. Yəni insanı mərkəz alan bir siyasətin həyata keçirilməsinə çağırış var. İnsanı mərkəz alan siyasətin həyata keçirilməsi isə ölkədə sosial ədalətin bərpası. Bəli. Eyni zamanda insanla təbiət arasında son, belə deyək də, Avropada başlamış sənaye inqilabından günümüzə qədər insanla təbiət arasında baş vermiş o uçurumun qapadılması üçün yeni bir ekoloji etikanın, təbiət etikasının devlet siyasətində həyata keçirilməsi, bərqərar olması. Bu sənəd ondan ibarətdir. Yeri gəlmişəm, bunu deyim ki, 79-dan günümüzə qədər İran içərisində təqdim olunan, hətta inqilabın belə təqdim edə bilmədiyi, İran içərisində təqdim olunan ən uğurlu sənəd bu sənəddir. Hı-hı. Və İran içərisində İranı bürüyən etiraz dalğalarının yatırılması üçün hökumətlərin çox ciddi sosial-iqtisadi islahat aparmasına çağıran bir sənəddir. Bu sənəd sosioloji və fəlsəfi bir sənəddir. Əslində, bir daha qeyd edirəm, bu həm də Azərbaycan hakimiyyətinin öz siyasətində həyata keçirilməli olan bir sənəddir. Yəni, sənəd o qədər universaldır ki, sənəddə əks olunmuş müddialar, o qədər universaldır ki, onu Türkiyədə də tətbiq etməklə yüksəlişə nail olmaq olar. Azərbaycanda da tətbiq etməklə yüksəlişə nail olar. Yəni, məntəqəsi İranda spesifikdir. Bəli. Avropada insanı mərkəz alan cəmiyyət quruculuğu və iqtisadi quruculuq bugün Avropa cəmiyyətlərində, Skandinav ölkəsində bir insan həyatının rifahının yüksəlməsinə səbəb oldu. Yəni, uğurlu bir cəmiyyət modelidir. Azərbaycan nə üçün deyir, biz Avropaya inteqrasiya olaq, Avropaya inteqrasiya olaq? Nə üçün bütün Asiya ölkələri, Ərəb ölkələri Avropaya inteqrasiyanı əsas tutan bir siyasi xəttə çağırış edirlər? Avropaya inteqrasiyanın kökündə cəmiyyətin və insan həyatının humanizmə əsaslanmasını öngörən bir model var. İnsanlar o modelə çatmaq üçün Avropaya inteqrasiya olunmağı önə sürür. Yəni, insan haqqının qorunması, insan həyatının da sosial ədalətin bərpası. Amma bugün bütün Orta Doğu ölkələrində, belə deyim, insanın sosial həyatı qorunmur. Bütün Orta Doğu ölkələrində çox ciddi sosial təbəqələşmə var və iqtisadi uçurum var. Hətta mən Azərbaycanda sosial-iqtisadi uçurumun İrandan daha dərin olduğunu iddia edirəm. İrandan daha dərindir və daha dəhşətlidir. Baxın, dövlət var, dövlətin maçeti var. Amma bir dövlətin var olması nə ilə ölçülür? O dövlətin insan həyatında və cəmiyyət həyatında cəmiyyətin və insanın yaxşı yaşamasına nail olmaq üçün devlet nə edir? İqtisadi, siyasi, sosial paketlər, şərtlər, imkanlar saxlayır. Devlet vətəndaşın və insanın həyatında iştirak edə bilmirsə, əksinə, onun həyatını daha da ağırlaşdırırsa, onun çiyninə daha ağır yüklər qoyursa, devletlə insan arasında artıq insanın öz devletinə qarşı belə mübarizəsi başlanır. Haqlısınız. Bütün Orta Doğu ölkələrində və İranda da yaşanan sorun budur. Orta Doğu ölkələri istər İslam inqilabı olsun, istər demokratik rejimlər olsun, hələ Avropadakı kimi cəmiyyətin və insan həyatına böyük uğur gətirəcək bir mexanizm və model qura bilməmişlər. Məhz bu çatışmamazlıqları ört-bastır etmək üçün Orta Doğu ölkələri daha çox ideologiyaya üstünlük verməklə məşğuldur. İdeolojiyanı devlet və cəmiyyət həyatına gətirməklə kollektiv şuur, ortaq kollektiv şuur, ortaq kollektiv birlik yaratmaqla o sosial-iqtisadi böhranlara qarşı
nisbi bir birlik saxlaya bilir. Amma bu nisbidir. İran və Azərbaycanda fərqli ideologiyalar olsa da... İran və Azərbaycanda fərqli ideologiyalar olsa da, problemin kökü sosial, iqtisadi ədalətsizlik, sərvətlərin və gəlirlərin insanlar arasında bərabər bölüşdürülməməsi, bir təbəqənin devletin və millətin bütün sərvətlərini öz əlində saxlaması və sömürməsi. Aha. Azərbaycanda Qarabağ savaşına qədər xalqın hökumətə qarşı çox kəskin mübarizəsi var idi. Qarabağ savaşı və qazanılan qələbələr bu mübarizənin belə deyək, biraz yavaşlatdı. Yəni, qarşısını kəsmədi. Paralel olaraq İranda da İran-İraq savaşı insanların etirazlarını... Baxın, qarşısını kəsmədi, yavaşlatdı. Çünki bu Azərbaycan xalqının hökumətdən narazılığının kökündə iki məsələ dururdu. Birinci, Qarabağ məsələsi, yəni vətən məsələsi, torpaq məsələsi. İkinci, sosial, iqtisadi ədalətsizlik, qaynaqların, sərvətlərin sömürülməsi, oğurlanması, talançılıq, soyğunçuluq, insan haqlarının tapdalanması, qanunsuzluq, hüquqsuzluq. Baxın, Azərbaycanda bu sorunlar hələ də var. Sadəcə olaraq hökumət, məmurların İran İslam Respublikası Amerikaya ölüm, İsrailə ölüm deməklə, bu sosial-iqtisadi vəziyyətə ideoloji don geyindirməklə, bir siyasi İslam sloganları yükləməklə bu narazılığı örtbasdır etməyə çalışır, düzdür mü? Azərbaycan hökuməti də narazılığı yatıştırmaq üçün məmurların tənqidinə yönəliş bir proses başladı. Orada burada icra hakimini tutur, orada bir naziri qoyur, burada bir naziri qoyur və Azərbaycan siyasi partiya liderlərini də, Azərbaycan ziyalılarını da o prosesə cəlb edib ki, biz hamımız məmurları tənqid edirik. Hamı Ramiz Mehdiyevi tənqid edir, hamı... Onu da prezident özü də tənqid edir. Prezident özü də. Amma hələ indiyə qədər, indi mən başa düşürəm, hökumət Qarabağ məsələsi, erməni məsələsi, Qarabağdakı Rus işğalçıları ilə bağlı o böyük məsələlərlə məşğul olur. Amma Azərbaycan hökuməti də masanın üzərinə sosial-iqtisadi vəziyyəti düzəldən, Azərbaycanda sosial ədaləti bərqərar edən ortalığa heç bir layihə qoymayıb. Bu hökumət üçün çox böyük ciddi problemdir. Ona görə mən qeyd edirəm ki, İrandakı narazılıqlar Azərbaycana da sıçraya bilər. Sadəcə İranda narazılıqların iki səbəbi var. Bir, etnik milli diskriminasiya, yəni İran içərisindəki xalqlara qarşı pan-farsist rejimin diskriminasiyası. Bu da narazılıqları körüklüyür. Bir də sosial-iqtisadi durumun pisləşməsi, insan həyatının, ailələrin, cəmiyyətin həyatının pisləşməsi. Bu bizim bölgəmizə xas olan bir məsələdir. Və bunu da qeyd edim, Rüfət bəy, bilirsiniz ki, mən həmişə Türkiyə türkləri ilə Azərbaycanın, Azərbaycan türklərinin ümumiyyətlə bir olduğunu həmişə qeyd etmişəm. Və bizi ayıran tarix hafizəsinin də Stalini yaratdığını qeyd etmişəm. Biz Osmanlı türkləri ilə Azərbaycan türkləri eyni millətik. Yəni sizin ötən günlərdə bir maraqlı yanaşmanız da var. Hər bir türkün iki vətəni var. Biri doğulduğu vətən, biri də Türkiyə. Çox doğru. Yeri gəlmişkən Türkiyədə ötən günlərdə o meşə yanğınları ilə bağlı. Bəli. Çox üzüldük, yəni bizim üzüntümüzü də izləyicilərimiz, bizim yəqin ki, bizi izləyirlər, Anadolu'da da bizi çox izləyənlər var. Yanında Türkiyə hər zaman və düşünürəm ki, o orman yanğınları sıradan yanğınlar deyil. Türkiyəyə qarşı, devlətimizə qarşı terrordur, bəli, şübhəsiz. Savaşdır, müharibədir. Şübhəsiz. Yasəmən xanım, o mövzunu davam edək, yəni düşdüyü ilə bağlı, amma mən istəyərdim Güney Azərbaycan məsələsini aydınlıq gətirək, verilişimizin sonunda ümum türk məsələlərinə təxminən 15-20 dəqiqə danışa bilərik bundan sonra. Tamam. Baxın, bizi zaman-zaman Güney Azərbaycanla bağlı danışanda, Azərbaycanda bu qədər problem var, siz qoymuşsunuz, İranın dərdini çəkirsiniz. Bax, gerçəkdən siz danışa-danışa gözümün önündən film kimi keçdi ki, obyektiv yanaşma belədir. Yəni, mən öz ölkəmdə olan problemləri də deməliyəm. Nəyə görə? Çünki mən Quzey Azərbaycanda, dünyada Azərbaycan türklərinin yeganə indi müstəqil vətəni, müstəqil dövləti sayılır da Azərbaycan Respublikası. Burada olan problemləri həll etməsəm,
Mən Təbrizdə, Mərəddə, Urmuda, Xoyda, Səlmasda, Zəncanda, Qəzvində və s. yaşayan soydaşlarıma nümunə təqdim edə bilməyəcək. Bu nümunə, model ola bilməyəcək. Model bunu təqdim etməliyik. Və bu model təqdim etmək istədiyimiz cəmiyyətdə bir də dinin başında gəlir də aşağı yuxarı Allah şükür Paşızadə ən böyük dini simadır Azərbaycanda. Gəlir qonşu ölkənin, yenə də soydaşlarımızın orada, nəinki soydaşlarımızın, mən cəsarətlə deyərəm, 85 milyon İranda yaşayan əhalinin 90%-nin bugün qəbul etmədiyi bir İslam inqilabının rəhbəri var. Yəni, qəbul etmirlər. Niyə görə qəbul etmirlər? Deyir, hamınız, mən vəliyə əmri müsliminəm, mən iştahat dərəcəm var, mən bütün müsəlmanların vəliyə əmriyəm. Mənim dediyimi qeyd etməlisiniz. Bunu da ağlı başında olan İran vətəndaşları qəbul etmirlər. O cümlədən bizim soydaşlarımızın əksəriyyəti. Hə, onun çevrəsində dolananlar var. Necə ki, bizdə də Azərbaycanda da bu şeylər var. Onun çevrəsində yaşayanlar var, ondan qidalananlar var ki, onun da sayı 10 milyonu aşmaz. Bax, Allah şükür Paşızadənin o bəyanatı, eyni zamanda İranda gedən proseslər, eyni zamanda Qarabağ ətrafındakı nigaransızlıqlar bir-birinə nə qədər bağlıdır? Yəni, bağlılıq var mı? İlk öncə bunu qeyd edim ki, bayaqçı fikrimi davam etdirib sualınıza cavab verəcəm. Buyurun. Mən Azərbaycanda, belə deyək, SSR qurulduqdan sonra Azərbaycanda belə bir tarix yazıldı və Azərbaycanda belə bir şuur formalaşdı ki, güya Azərbaycan unikal, lokal, özünə məxsus bir mədəniyyət və ölkədir. Amma mən bir tədqiqatçıyam və Elmlər Akademiyasının yalan olmasın. Bütün humanitar bölmələr üzrə kataloq və kartotekaları gecə-gündüz əzbər bilən bir insanam. Mən qeyd edirəm ki, Azərbaycan unikal, lokal bir ölkə deyil. Azərbaycan, iki çay arası, İraq, İran, Anadolu, Xorasan bölgələrindəki bütün etnik, milli, siyasi, kültürəl hərəkatların və inşa prosesinin içində yer alan və oradakı proseslərlə qarşılıqlı əlaqədə olan bir ölkədir və bir mədəniyyətdir. Əsrimizin siyavuşu ilə səslənir. Bəli, Azərbaycan və bu fikrimi niyə deyirəm? Siz Füzulini Azərbaycan şairi adlandırırsınız, amma Bağdadı Azərbaycan hesab etmirsiniz, Kərkükü Azərbaycan hesab etmirsiniz. Bu el onu göstərir ki, Azərbaycan şuuru, tarix anlayışı nə qədər yanlış inkişaf edib. Bir daha vurğuluyuram, Azərbaycan Xorasan, iki çay arası, yəni indiki İraq, İran, Anadolu torpaqlarının sintezi nəticəsində ortalığa çıxmış bir anlayışdır. Azərbaycanda heç vaxt unikal bir nə siyasi devlet modeli, nə unikal bir mədəniyyət olmayıb. Azərbaycan o mədəniyyətlərin davamı və bir parçasıdır. Və yaxud da o mədəniyyətlər Azərbaycanın davamı və bir parçasıdır. Və buradan çıxış edərək qeyd edirəm ki, necə ki Osmanlı türkləri ilə Azərbaycan heç vaxt ayrı olmayıb, biz bir millətik, bir mədəniyyətik, elə İrandakı türklüklə də Azərbaycan türklüyü heç vaxt ayrı olmayıb, bir millətik, bir mədəniyyətik. İran türkləri dedikdə onun içərisində Azərbaycan türkünü də hesablayın. Və yaxud Azərbaycan türkü dedikdə, İran platosuna yayılmış bütün türkləri nəzərə alın. Və biz İrandan ayrı nə bir mədəniyyətik, nə İrandan ayrı bir varlığıq. İran bizim bir parçamızdır, biz də İranın bir parçasıyıq. Sadəcə bu coğrafiya... İran deyəndə söhbət Farsdan getmir. Farsdan getmir. Çünki İran bir Fars ölkəsi deyil. Və adından da göründüyü kimi İran heç də Aryanların, Ari dilli xalqların, Aryan kökənli xalqların yaşadığı bir ölkə deyil. Ölkənin adı, Platonun adı yanlış olaraq İran götürülüb. İran dilli qruplar bu coğrafiya gəlməmişdən öncə bu coğrafiya elan media coğrafiyası idi. Biz Farslar da elan mədəniyyətindən söz açmazlar. Farslar da heç vaxt elan mədəniyyətindən söz açmazlar. Bəli, əhəmənilərdən başlayarlar və... Bu coğrafiyanın bu gün belə İran adlanması bir yanlışdır. Amma bu coğrafiyadakı min illərlə yaranmış mədəniyyət bizim mədəniyyətdir. O mədəniyyəti biz yaratmışıq və o mədəniyyətin bir parçası bizik. Buradan çıxış edərək qeyd edirəm ki, bütün bunlarla bərabər bu Qarabağ savaşında
İranın Qum şəhərindən idarə olunan bir sıra təşkilat liderləri Azərbaycana yardım edən Türkiyə hökumətinə və Erdoğana mesajlar göndərirdilər. Erdoğanı Sultan Səlim adlandırırdılar. Sultan Səlim gəlir, sünnilər gəlib Azərbaycanı işğal edir, şiələr qalxın ayağa, biz şiələr imkan verməyək ki, Türkiyə Azərbaycana gəlsin. Bu, İranın bölgəmizə yer etdiyi bir siyasət idi. Və siz də bilirsiniz, mən də bilirəm. İran həmişə Ermənistana yardım edib, artıq bunu danışmaq mənasızdır, Azərbaycanda bunu hər kəs bilir. Savaşda da Ermənistanın yanında olub, ümumiyyətlə, Ermənistan devlətinin varlığı iki dövlətə bağlıdır, Rusiya və İrana. Və belə bir həssas məqamda Allah şükür Paşazadənin Ocaq Nejatla bərabər İrana getməsi, Şuşaya getməsi, çox özür istəyirəm. Mən bunu yaxşı qarşılamadım və bunun əleyhinə bir məqalə yazdım və qeyd etdim ki, bu Türkiyə-Azərbaycan birliyinə qarşı, bir millət, iki devlət projesinə qarşı bir İran və şiəliyin bir duruş və bir mövqe sərgiləməsi idi. Və mən ümumiyyətlə Qarabağ məsələsində sünni və şiəliyin qabardılmasının və dirçəldilməsinin qəti şəkildə əleyhinəyəm. Çünki bu din savaşı deyildi, millət savaşı idi. Və Qarabağ savaşında iki türk devləti birləşərək torpaqların işğaldan azad olunmasına çalışırdı. İran çalışdı ki, bu savaş əsnasında şiəlik və sünnilik üzərindən də bir Azərbaycanda bir parçalanmalar yaratsın. Yəni, arxa cəbhəni bölsün. Azərbaycan öz içində sünni şiə savaşı sahasın. Ona görə mən öz yazımda da qeyd etdim ki, bu İranın simasında Türkiyə-Azərbaycan birliyinə, İlham Əliyev və Erdoğan birliyinə qarşı bir mövqe, bir duruş sərgiləmək idi və bu çox yanlış bir mövqe idi. Amma Allah şükür Paşazadənin bu davranışı həm də Azərbaycan hökumətinə, Azərbaycan toplumuna, Azərbaycan xalqına, güneyli, quzeyli bir problemi gündəmə gətirməyə şans verir. O problem nədir? Fürsət yarattı. Fürsət yarattı. O problem Azərbaycanda din anlayışının və dini qurumlarla bağlı siyasətin islahatlara möhtac olduğunu ortalığa qoyur. Mən düşünürəm ki, Azərbaycan türkləri özlərinin din anlayışı üzərində də bir daha düşünməlidir. Mən nə sünniliyə, nə şiəliyə qarşı deyiləm. Əsla deyiləm. Ümumiyyətlə, türklərin içərisində sünni-şiyə qarşı durmaları da kənardan ixrac edilmiş bir məsələdir və evet. Daha çox siyasi bir məsələdir. Rüfət bəy, Cümhuriyyət dönəmində, millətləşmə sürəcində Azərbaycanda şiyə, şiyə mollası ilə sünni müftisi Rusiya müsəlmanları ittifaqının qurultaylarında qucaqlaşaraq öpüşdülər və yanaşı oturdular. Yəni milli dövlət onları bir araya milli getirir. Milli dövlət və milli dövlət anlayışı Azərbaycanda şiə və sünni sorununu çözdü, həll etdi. Azərbaycanda belə sorun yoxdur. Bu sorun İrandan qaynaqlanır. Mən bir şeyi burada qeyd edeyim, ona aydınlık gətirək izləyicilərimiz üçün də maraqlı olar. Sentyabr ayının 27-sinə qədər mən də izləmişəm. İrandan, ondan yayılan bəzi videolar vardı. Bəli. Gerçəkdən də Qarabağ savaşında Türkiyəni hədəf almışdılar, Erdoğanı hədəf almışdılar, bəli. Türkiyə yönətimini, deməli, hakimiyyətini hədəf almışdılar. Və sizin məntiqinizdən mən belə anladım ki, sanki Allah şükür Paşazadənin bugünkü davranışı, Ocaq Nejadı Şuşaya aparmaq, ondan sonra rəhbərə yönəlik müsbət mesaj vermək, Azərbaycan cəmiyyətini onu sevdirmək, elə o qumdan yayılan mesajlarla üst-üstə düşür. Bəli, elədir. Tam olaraq üst-üstə düşür və açıq danışacağım. Azərbaycanda mən demirəm ki, indi biz şiəliyi inkar edək, sünniliyi gətirək. Din məsələsinə toxunmadan, yəni dini şüuru insanların vicdan və hürriyyət anlayışına sayğı bəsləyərək toxunmadan, amma dinin təşkilatlanması, din siyasəti, Azərbaycanda məscidlərdə hansı ölkənin hakim olması, egemen olması,
dini rəhbərlərin devletlə əlaqəsi, bütün bunlar çox ciddi, həlli vacib olan problemlərdir. Azərbaycanda məscidlərə rəhbərləri kim təyin edir və Azərbaycanda din xadimləri harda oxuyur və kimə tabi edir? Bu çox önəmlidir, bu çox önəmli məsələdir. Din məsələsi elə belə məsələ deyil. Paşazadənin bu çıxışı bizi həm də din məsələsi üzərində düşünməyə bir çağırış və bir mesaj verdi. Və bu çox ciddidir. Bu, əvvəl-axır Azərbaycanda həm toplumsal olaraq müzakirə olunmalıdır, həm də yeni çıxış yolları aranmalıdır. Bunu da qeyd edim ki, tarixdə həmişə dini islahatları devlətlər həmişə aparıblar. Bunu Bizans da aparıb, bunu Roma da aparıb, bunu Avropa da aparıb və bunu İslam dünyası da aparıb. Dini islahatlar bizim qarşımızda və dinə münasibət və Azərbaycanda din üzərində İranın çox ciddi nəzarət etməsi dini şuur üzərində və istənilən halda o şuurdan öz siyasi məqsədləri üçün istifadə etməsi kimi problemlər var və biz millət olaraq bu problemlərlə ilgilənməliyik və bir çözüm yolları aramalıyıq. İndi mən bu verilişimizdə mən ilahiyyatçı deyiləm, din adamı da deyiləm. Siz sual versəniz ki, konkret nə təklif edirsiniz, mən, nə olmalıdır? Siz zaten mən onu sizə deyə bilmərəm. Keçid aldınız, amma mən dini konsepsiya ilə bağlı sizə sual verməyəcəm. Bəli, bəli. Bugün Azərbaycan, ötən həftə bir də önəmli olaylardan biri Azərbaycan, Türkiyə, Pakistan arasında bəli. İttifaq müqaviləsinin bağlanması idi. Ötən iyun ayında Türkiyə-Azərbaycan Şuşada çox önəmli bir bu müqavilə idi. Hə, mən şəxsən özüm də etiraf edirəm ki, Azərbaycanın mövcud iqtidarı ilə, Özbəkistanın, Qazaxıstanın, Qırğızstanın mövcud iqtidarları ilə o düşüncəmizdəki turanın qurulacağına inanmıram. Amma heç olmasa nəsə addım atmaq olar, elə deyil mi? Çox yazım? Doğru, çox doğru. Nəsə bir addım atmaq olar. Bax, bugün mövcud Azərbaycanın düşdüyü durum, mən məsələn son günlərdə hərbi ekspertlərlə danışıram, siyasətçilərlə danışıram, çox pesimist yanaşırlar ki, Rusiya imkan verməyəcək bizim, yəni Rusiya ordusu Azərbaycandadırsa, bizə bu məsələdə Azərbaycanın suveren hüquqlarının bərpa edilməsinə imkan verməyəcək. Belə olan şəraitdə Azərbaycan nə etməlidir? Bəlkə verilişimizin sonunda bu suala sizdən cavab eşidək. Şübhəsiz ki, söhbət Türkiyə-Azərbaycan tandemində daha geniş bu əlaqələri genişləndirməkdir. Son günlər siz bir məsələyə də işarə etmişdiniz. Hələ 6 il bundan öncə bir konferansda Azərbaycan, Pakistan, Türkiyə birliyindən danışmışdınız. Mən yaxşı xatırlayıram, 29 iyul 2015-ci ildə Milli Strateji Düşüncə Mərkəzində o çıxış. O nə qədər bugün reallaşdı və nə qədər bugün aktual görünür, elə söhbətimizi bu yöndə davam edəyiz. Çox sağ olun, Rüfət bəy. Mən pesimist deyiləm, çox optimistəm. Baxmayaraq ki, o fikrinizi paylaşıram və Azərbaycan cəmiyyətində də populyar olan o fikri paylaşıram ki, bütün Türk Cümhuriyyətlərində part nomenklatura təmsilçiləri, zehniyyət və düşüncə olaraq Rusiyaya bağlı part nomenklatura təmsil olunub, həmin o siyasi elita ilə, o keçmiş eserini formalaşdırdığı elita ilə Türk dünyasının birliyinə nail olmaq mümkün deyil. Bu fikri paylaşıram. Evet. Amma bunu da qeyd edirəm ki, Türk dünyasının birliyi, inteqrasiyası yaxın zamana deyil, orta vədəli bir zaman anlayışına hesablanmış bir strateji proqramdır. Yəni, bu inteqrasiya bizim istədiyimiz ideal şəkildə bu inteqrasiyanın formalaşması üçün bundan sonra ən azı bir 20 il bizə vaxt lazımdır. Çünki inteqrasiyanı sadəcə hökumətlər etmir ki, inteqrasiya həm də xalqlar arasında olur və bu xalqlar arasında olması üçün də o inteqrasiyanın sosial, elmi, hüquqi təməlləri atılır. Türk dünyası o zaman inteqrasiya, gerçək inteqrasiya sahib olacaq ki, Türk devlətləri və xalqları arasında ortaq tarix hafizəsi, ortaq strateji təhlükəsizlik və gələcəklə bağlı ortaq təsəvvürlər formalaşacaq. Gələcəyin inşası ilə bağlı. Bu ortaq təsəvvürlərin formalaşması üçün universitetlərdə yeni bir elita, akademisyenlər, yeni bir elita və siyasi kadrolar yetişdirilməlidir. Türk dünyasının inteqrasiyasını biz nəsil deyil, bizdən sonraki nəsillər daha
belə deyim, dayanıqlı və daha ardıcı sistemlə həyata keçirəcək. Burada nəsil və zaman məsələsi var. Amma biz də bunun təməllərini atırıq. Öncə fikir gəlir, sonra hərəkət gəlir. Artıq baxın, mənim o təklif etdiyim Türkiyə, Azərbaycan, Pakistan projesi artıq Bakı bəyannaməsi imzalandı. Türkiyə-Azərbaycan birliyinin yaradılması üçün Şuşa bəyannaməsi imzalandı. Əslində, mən illərlə Azərbaycanda bunları təbliğ edirdim və bunları təklif edirdim. Baxın, görün, siz 2015 dediniz, artıq 2015-dən indi 2021-dir. Neçə il keçdi? 6 il keçdi. 6 il ərzində bizim irəli sürdüyümüz ideyalar öz əksini tapdı. Və mən gələcəyə çox optimist baxıram. Azərbaycanın çıxış yolu, Azərbaycanın eləcə də İran platosuna yayılmış bütün türkləri, gələcəyin inşası və millətləşmə, devlətləşmə prosesi, bizim çıxış yolumuz türk devlətlərinin Avropa Birliyi modelində birliyinin qurulmasıdır. Ortaq türk tarixi, ortaq türk dili, gələcəklə bağlı ortaq anlayış və təsəvvürlər, ortaq çıxarlar və mənfəətlər, ortaq təhlükəsizlik, ortaq ordu. Bunlar qurulursa, Avropa Birliyi kimi bir türk birliyi qurulursa, biz istər Rusiyadan gələn təhlükələri, istər Çindən, yeni yüksəlməkdə olan Çindən gələn təhlükələri, istər Avropanın özündən gələn, belə deyək, imperializmin o sömürgəçi iqtisadi siyasətlərinin qarşısını kəsə bilərik. Və biz yalnız bizim çıxış yolumuz da bundadır. Təəssüflər olsun ki, biz buna gec başladıq. Sovetlər Birliyinin çöküşündən günümüzə 30 il keçib. Bu 30 il çox uzun bir sürədir. Biz gec başladıq. Əslində, biz bunu elə Əbülfəz Elçi bəyin hakimiyyətdə olduğu dönəmlərdə, o çağdan başlasaydıq, indi xeyli yol qət etmişdik. Maalesef, onda da Azərbaycan hazır idi, Türkiyə hazır deyildi. Yəni, bu Türk... Azərbaycan da istəkli idi, Türkiyə istəkli. Türk, baxın, həmin dönəmdə Türkiyə düşüncə və zihniyyət dəyişikliyi aşamasını keçirdi və tamamladı. İndi artıq və hər hansı xarici və geopolitik siyasət, geopolitik seçim həm də toplumların zehniyyəti ilə əlaqədar bir prosesdir. Öncə zehniyyətləri formalaşdırırsan, sonra onun arxasınca siyasəti formalaşdırırsan. Görünür, Türk dünyası bu 30 ildə bir yol qət etməli idi ki, onu birliyə aparan o baxış açısını və düşüncəni formalaşdıra bilsin. Mən demirəm ki, 100% bu uğurlu bir prosesə gəlib çıxıb və 100% istəklərimizə nail olmuşuq. Amma mən deyirəm ki, bir 30% bu yolu qət etmişik. Və Rüfət bəy, nədən mən Pakistan birliyini irəli sürdüm? Deyə bilərsiniz ki, axı Pakistanda yaşayan əhali tutaq ki, türk deyil, hindəsilli deyə bilərsiniz ki, tutaq ki, orada pəştunlardır, bəluçlardır, belə deyək, urdu dilində danışırlar. Öncə qeyd edim, bugün bilirsiniz ki, artıq Amerika Əfqanistandan çəkildi və Türkiyə oraya girdi. Rüfət bəy, istər Pakistan devlətinin yaradılması, Əfqanistan devlətinin yaradılması, Orta Doğuda İngiltərə sömürgəçiliyi və işğalları başlayandan sonraki dönəmdə yaranmış devlətlərdir. Bu devlətlər 50-ci illərdə meydana çıxmış devlətlərdir. Və bu devlətləri inşa edən, ümumiyyətlə bu projeni inşa edən müəllif İngiltərədir. Amma bu devlətlər meydana çıxana qədər, Xorasandan, Qafqazdan, Anadoludan, İnduş dağlarına qədər ki, coğrafiyada türk devlətləri var idi. Bugün Türkiyə ona görə Əfqanistana girə bilir ki, Amerika 20 ildir həmin bölgəni işğal edib, Əfqanistanda özünün dediyi kimi, o, mən dırnaq arası deyirəm, Əfqanistana demokratiya gətirə bilmədi. Əfqanistanda bir devlət və millət quruculuğu prosesi başlanmadı. Amerika başa düşdü ki, Amerika Orta Doğu nəinki Əfqanistana, İraqa da, ümumiyyətlə Orta Doğunun bütün ölkələrinə, Amerika Orta Doğu bölgəsinə, hətta İngiltərədə, Amerikada, Avropada
yaddır. Mədəni cəhətdən, kültürel cəhətdən, siyasi cəhətdən yad bir ölkədir və bu bölgələrdə sabitliyi, inkişafı, istiqrarı Avropa ölkələri saxlaya bilməz. Bu bölgədə sabitliyi və istiqrarı bölgənin sahibi olan millət və kültür saxlayar. O da Türkiyədir. Əli bəy Hüseynzadə Avropaya bir səfər etmişdi. Avropa sosialistlərinin qurultayına səfər etmişdi və səfərdən qayıdarkən Türkiyədə səfər təəssüratlarına bağlı silsilə məqalələr dərc etdirdi. Oradan iki tezisi sizin diqqətinizə çatdırıram. Bir, orada yazır ki, Avropanın bütün millətçiləri, liberalistləri, kosmopolitləri kimi sosialistləri də Türk millətinə düşməndir. Türk və İslam millətinə. Halbuki biz bilirik ki, Əli bəy Hüseynzadə idealist, utopik sosializmə inanan bir insan idi. Və gələr, amma reallığı görmüş. Amma reallığı görərkən ruh qırıqlığına uğramışdı. Yazmış ki, Avropanın sosialistləri də Türk-İslam dünyasına düşmandır. Bu birinci tezis. İkinci tezis. Əli bəy Hüseynzadə orada çıxış edərək demişdi ki, bütün Türk-İslam dünyasında, Orta Doğuda barış və istiqrarı sağlaya biləcək yeganə güc Türkiyədir. Və Türkiyə Amerikaya və Avropaya deyir ki, Əfqanistan mənim bölgəmdir. Bizə izləyicilər sual verə bilər ki, Əfqanistan Xorasan bölgəsində, Türkiyə Anadolu bölgəsində. Necə mənim bölgəmdir deyə bilər Türkiyə? Bu əslində, Yasəmin xan, bu özü çox geniş mövzudur. İcazə ver, amma onu yekunlaşdırım. Bunu qısa, çox qısa. Bir bizim indiki Əfqanistan və Pakistan coğrafiyasında Kuşan, Eftalitlər, Qəznəvilər, Baburlar devlətimiz qurulub. Nadirşahın da nəzarətində və eyni zamanda Səfəvilərin və Əfşarların da bu bölgə nəzarətində olub. Biz 1300 ildir ki, İslamın doğuşundan danışıram. İslamdan öncə isə həmişə. Biz türklər həmişə bu bölgədə olmuşuq. Zaten dünyada Əfqan milləti yoxdur. Əfqanistan adında bir devlət, İngiltərənin uydurduğu bir devlətdir. Burası Cənubi Türkistandır. Yəni bir türk ana yurdudur. Sultan Mahmud Qəznəvinin devlət qurduğu bir bölgədir və Qəznəvilər devlətinin ərazisidir. Burası bizim bölgəmizdir. Mən ona görə hər zaman Pakistanın Türk-İslam mədəniyyəti üzərində yüksəlmiş bir devlət olduğunu bilərək qeyd edirdim ki, Pakistan, Azərbaycan və Türkiyə bir olsun. Həm də Pakistanın da bu birliyə ehtiyacı var. Pakistan Türk-İslam birliyinə qoşulmasa, Çinin uydu bir devləti olmaq məcburiyyətində qalacaq. Halbuki Pakistan mədəniyyəti ilə Çin mədəniyyəti fərqli bir mədəniyyət. Biri İslamdır, biri Buddhist, Daosist bir mədəniyyətdir. Pakistan bizə möhtacdır, Əfqanistan bizə möhtacdır. Mütləq, növbət verilişimizdə bu mövzunu davam edir. Çox önəmli verilişdir. Yəni, əziz izləyicilər, günlərdir, həftələrdir Pakistan, Türkiyə, Azərbaycan üçbucağı haqqında söhbətlər gedir. Hətta Rusiyanın bu məsələyə kollektiv təhlükəsizlik müqaviləsi esasını... sözünüzü də kəsin və mənim irəli sürdüyüm bütün ideyalar həmişə həyata keçib, Rüfət bəy. Bunu təvazökarlıqdan uzaq da olsa, dəyərli izləyicilərə demək istəyirəm ki, bu projenin müəllifi mənəm Azərbaycanda. Bu proje haqqında növbəti görüşlərimizə mütləq danışaq. Mütləq danışarıq. Çox təşəkkür edirik, əziz izləyicilər. Bugünkü verilişimizdə Güney Azərbaycandan danışdıq, Quzeyin problemlərindən danışdıq, Türk dünyasının perspektivləri haqqında danışdıq, hansı yollardan keçməliyik, hansı yolları qət etməliyik, bütün məsələlərə bütün Azərbaycan Hərəkatının sədri, araşdırmaçı alim Yasəmən Qaraqoylu ilə aydınlıq gətirməyə çalışdıq. Növbəti görüşümüzdə isə Yasəmən xanımla da indi vədləşdiyimiz kimi Azərbaycan, Türkiyə, Pakistan üçbucağının önəmli, yəni perspektivləri və önəmi haqda danışacaq. Sağ olun, sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.